Sokar Petroleum Qapalı Səhmdar Cəmiyyəti işğaldan azad olunmuş torpaqlarımızda bərpa və yenidən qurma işlərinə dəstək olmaq məqsədilə növbəti Sokar brendli modul tipli yanacaq doldurma stansiyasını Xankəndidə istifadəyə verib. Qapalı Səhmdar Cəmiyyətindən verilən məlumata görə 2 yanacaq paylayıcı kolonka quraşdırılan stansiyada AI92, AI95 Premium və dizel markalı yanacaq məhsullarının satışı həyata keçiriləcək. Bununla da 2 kiçik və iri tutumlu avtonəqliyyat vasitələrinin yanacaqla təmin edilməsi üçün müvafiq şərait yaradılıb. Qeyd edək ki, keyfiyyətli yanacağı olan tələbat nəzərə alınaraq modul tipli stansiya tezlikdə müasir interyerə sahib stasionar yanacaq doldurma stansiyası ilə əvəz ediləcək. Bunun üçün Qapalı Səhmdar Cəmiyyət tərəfindən təmir tikinti işləri sürətlə davam etdirilir.